Salam, hər vaxtınız xeyir olsun. Yeni nəşr 7-ci sinif riyaziyyat dərsliyindən səhifə 168-ə açırsınız. Bu səhifədə sizə iki dəyişənli xətti tənliklər sistemi mövzusunu izah edəcəm. Mövzu maraqlıdır, rahat mövzudur, tapşırıqlar da rahatdır. İşlədikcə sizə də maraqlı gələcək. Dərsdən əvvəl qeyd edeyim ki, əgər bizim 5, 6, 7 və 8-ci sinif şagirdləri üçün olan video dərslərlə hazırlıqlarımıza qoşulmaq istəyirsinizsə, bu zaman 077 325 7077 nömrəsi ilə əlaqə saxlayaraq qeydiyyatdan keçə bilərsiniz. 077 325 7077. Dərslərimizin aylıq ödənişi 15 manatdır və dərslərimiz video dərs şəklindədir. Yəni ki, məsələn, tutaq ki, siz 7-ci sinif dərslərinə qoşulmaq istəyirsiniz. Bu zaman bizə yazaraq qeydiyyatdan keçirsiniz. Yəni, yazıb bizə bildirirsiniz, biz də sizə qeydiyyatı alırıq. Sonra sizin artıq 2x2.az saytında özünüzü 7-ci sinif riyaziyyat kursunuz olur. Hansı sinifə qoşulmuşsunuzsa, o sinif üzrə olur kursunuz. Bu kursa istədiyiniz vaxt, bax, buradan kurslarıma daxil olursunuz saytda. İstədiyiniz vaxt dərslərə baxa bilirsiniz. Burada hansı sinifə qoşulmuşsunuzsa, həmin sinif üzrə dərsliyin, Namazovun çalışmalar kitabının və Dövlət İmtihan Mərkəzinin birinci və ikinci hissəsində olan hər bir səhifənin, hər bir səhifəsində olan bütün tapşırıqların bir-bir izahları var. Siz baxırsınız buradakı videolara, öyrənirsiniz. Birinci dərsliyi izləyirsiniz, işləyirsiniz, sonra Namazovu, sonra demin. Təbii ki, əlavə nəsə suallarınız yaranarsa, videoda nəsə başa düşmədiyiniz bir yer olarsa, bizim aktiv WhatsApp qrupumuz var. Orada suallarınızı bizə verirsiniz, biz də sizin suallarınızı cavablandırırıq. Nə lazımdırsa, dərslərlə bağlı izah edirik. Əlavə olaraq, burada bizim mövzu sınaqlarımız var. Saytda siz onlayn şəkildə mövzu sınaqlarını işləyib, biliyinizi yoxlaya bilərsiniz. Sınaqda olan bütün sualların da izahı var. Sonra canlı yayımlarımız olarsa, onların linklərini yerləşdiririk ki, sonradan baxa bilsinlər. Bu yeni dərsliyimizin izahıdır. Hamısını görsün, səhifə-səhifə yerləşdirmişik. Şagirdlərimizə KSG və BSG-lər də təşkil edirik. Bunu özümüz təşkil edirik. Saytda yerləşdiririk. Saytdan girib işləyirsiniz. Belə, bütün bu qeyd etdiklərim hamısı aylıq 15 manata daxildir. Qoşulmaq üçün bu nömrə ilə əlaqə saxlayın. Keçək dərsimizə. Nədir? İki dəyişənli xətti tənliklər sistemi nədir? Bax, qaydada da deyir ki, iki və daha çox iki dəyişənli xətti tənliyin birlikdə yazılması iki dəyişənli xətti tənliklər sistemi əmələ gətirir. Məsələn, bizim bilirik ki, AX üstə gələk BY bərabərdir C şəklində verilən tənlik. İki dəyişənli xətti tənliyidir. Çünki burada iki dənə dəyişən var və xəttidir. Yəni, dəyişənlərimizin dərəcəsi birdir. Yəni, bu şəkildə olan tənlik olur iki dəyişənli xətti tənlik. Məsələn, gəlin iki dənə tənlik yazaq. Bax, nə deyir? Deyir, iki və daha çox tənliyin bir arada yazılması. Məsələn, deyir, buradakı nümunəyə baxacağım. Deyək ki, bizim bir dənə tənliyimiz var. X üstə gələk, 3Y bərabərdir, mənfi 4. Bu tək başına bir dənə tənlikdir. Əgər buna bir neçə iki dəyişənli xətti tənliyi qoşuramsa, məsələn, X plus Y bərabər 0. Bunu da qoşuram və beləcə bir dənə işarə qoyuram. Bu olur artıq iki dəyişənli xətti tənliklər sistemi. Və yaxud da bir dənə də əlavəsini yazsam, məsələn, 2x üstə gələk, 3y bərabərdir 4, məsələn. 2 və daha artıq 3 dənə də yaza bilərsiniz, 2 dənə də yaza bilərsiniz, 4 dənə də yaza bilərsiniz. Yəni, 2 və daha çox bir neçə, ən azı 2 dənə olmalıdır da, xətti tənliyin bu şəkildə yazılması artıq sistem əmələ gətirir. Elə bir kollektiv şəkildə olurlar da bunlar. Aydındır. 2 və daha artıq. Biz daha çox 2 dənəsinə baxacaq. 2 dənə. 2 dənənin həllinə falan baxacaq. İndi bu tənliklər sistemi necə həll eləyirlər, bunun kökü nədir falan, onları da izah edəcəm. Əsas odur ki, biz başa düşdük ki, 2 dəyişənli xətti tənliklər sistemi. Bu sistem nə deməkdir? 2 dəyişənli xətti tənliyi bilirdik. Əgər 2 dənə və ya daha çox 2 dəyişənli xətti tənlik bir yerə yığılıb,
bu işarənin altında yazılırsa, deməli bu artıq iki dəyişənli xətti tənliklər sistemidir. Əla. Sonra ümumi şəkildə iki dəyişənli xətti tənliklər sistemi bu şəkildə yazılır. Yəni də məsələn burada indi biz 1 yazmışdıq. İndi biz bilirik ki AX plus BY bərabər C olmalıdır da bizim iki dəyişənli xətti tənliyimiz. İkincisini də belə yazıram. AX üstə BY bərabər C. İndi ikisində də A yazmayım da. Birində bunu 1 ilə fərqləndirim, o birisində 2 ilə. Yəni bunları bir-birindən fərqləndirməliyəm də indi. Buna da 1 yazıram, buna 2 yazıram. Buna 1 yazıram, buna 2 yazıram. Əlavə məsələn bir dənə də olsa ona A3X üstə gəl B3Y bərabərdir C3. Bax bu şəkildə yaza bilərdik. Yenidir, biz daha çox 2 dənəsi ilə işləyəcəyik. Burada A1B1 A2B2 ədədləri əmsallar, S1S2 sərbəst hədlər, X və Y isə dəyişənlərdir. Bunu onsuz da biz iki dəyişənli xətti tənlik mövzusundan bilirdik ki, burada A'lar, B'lər əmsallardır, S'lər sərbəst hədlərdir, X ilə Y'dəki dəyişənlərdir. Yəni A, B, S bizə verilən ədədlər olur, X ilə Y isə dəyişənlər olur. Xətti tənliklər sisteminin hər iki tənliyini doğru bərabərliyə çevirən, üzr istəyirəm, burada 2 dənə düşür. Əslində kitabda 2 dənə düşmüyüb. Sadəcə mən kitabın şəklini bura qoyanda hissə-hissə kəsirəm, qoyuram. Buna fikir verməmişəm. Elə bil ki, bunu üstündən qoymalıydım. Bilmirəm, izah eləyə bildim yoxsa yox. Nəysə, bunu mən eləmişəm. Bu mənim günahımdır. Bu silək buradan. Aha, xətti tənliklər sisteminin hər iki tənliyini doğru bərabərliyə çevirən XY ədədlər cütünə iki dəyişənli xətti tənliklər sisteminin kökü deyilir. Baxın, məsələn, gəlin yuxarıdakına baxaq. Məsələn, bax, bu birinci tənliyin bir kökünü yazaq. Lab ikinci tənliyin bir kökünü yazaq, məsələn, deyək bunu. X2 olsa burada. Y gərək mənfi 2 olsun ki, 2 mənfi 2, 0 olsun da cəmi. Bu, ikinci tənliyin köküdür. Birinci tənliyində bir dənə kökünü yazaq. Məsələn, x4, y bərabərdir, mənfi 4, y bərabərdir, mənfi 1. Bunu da bir dənə kökünü yazaq. Məsələn, x1 olsa, gərək, yox, x mənfi 1 olsa, gərək y-də mənfi 1 olsun. Düzdür, deyək, mənfi 1, laf mənfi 1 yazmayaq. X, məsələn, laf asanı yazımda. X 4 olsa, gərək x mənfi 4 olsa, gərək y 0 olsun. Dənə baxım, görüm, düz oldu. Mənfi 4 üstə sığır, hə, bax, oldu. Baxın, bir də izah edirəm. İkinci tənliyin kökü budur. İndi, bir neçə kök yaza bilərik də, bilirik ki, dəyişənli xətti tənliklərin sonsuz sayda kökü var burada. İndi hal-hazır ki, misalda. Məsələn, bax, x üstə y bərabər 0-ın bir dənə ixtiyari bir kökünü yazdım. 2 mənfi 2, x-in yerinə 2, y-in yerinə mənfi 2 yazırıq, doğru bərabərlik alınır. Birinci tənliyində bir dənə kökünü yazıram. Mənfi 4, 0. X-in yerinə mənfi 4, y-in yerinə 0 yazanda doğru bərabərlik alınır. Baxın, qarışdırmayaq. İndi bu aşağına bir dənə sileyim. Gözlüyüm, bir dəqiqə. Aha, qarışdırmayaq. Nəyi qarışdırmayaq? Bu, ikinci tənliyin köküdür. Bu isə birinci tənliyin köküdür. Yaxşı. Bizim yazdığımız axı tənlik deyil. Bizim yazdığımız tənliklər sistemidir. Yaxşı, bəs tənliklər sisteminin kökü nədir? Baxın, qaydada görün nədir? Deyir, tənliklər sisteminin hər iki tənliyini doğru bərabərliyə çevirən cütə tənliklər sisteminin kökü deyilir. Yəni ki, tənliklər sisteminin kökü deyildikdə, həmin bu XY cütü hər iki tənliyi doğru bərabərliyə çevirməlidir. Yəni, bizim elə bir XY cütümüz var ki, məsələn, bunu indi fərqləndirək, X1, Y1 deyək də, məsələn, X1-i burada da yazdıqda, Y1-i burada da yazdıqda doğru bərabərliyə alınsın, X1 ilə Y1-i burada da, ikinci tənlikdə də yazdıqda doğru bərabərlik alınsın.
İndi siz bunun həll edilmə qaydasını öyrənəcəksiniz. Bilirəm, fikirləşirsiniz ki, görəsən mən onu necə tapacağım ki, hər iki tənliyi ödəyən. Əslində öyrənmişsiniz, hardan öyrənmişsiniz? İndi onu da deyəcəm sizə. Mən sizə öyrətmişdim ki, iki dənə tənliyin əgər bir nöqtədə kəsişirsə, həmin kəsişmə nöqtəsini tapmaq üçün onları bərabərləşdirmək lazımdır. Neysə, çox qabağa getməyim, izah eləyəcəm onu da sizə. Əsas bu tənliyin kökü nədir? Tənliklər sisteminin kökü nə deməkdir? Onu başa düşün. Qalan hər şeyi sizə izah eləyəcəm onsuz da. Mövzu da keçəcəyik bu tənliklər sisteminin həll edilmə qaydasını, hamısını keçəcəyik. İndi baxın. Məsələn, gəlin -1 deyək. 4 y Y mənfi 1-dir. X 1-dir. Baxaq bir dənə. Y mənfi 1 olsa. Axı, olmur. Bir dəqiqə üzr istəyirəm. Siz mənə fikir verməyin. Mən bir dənə bunu hesablayayım. 4, hə, çıxmaq lazımdır. Çıxdığımız zaman 2Y bərabər mənfi 2. Mənfi 4, Y bərabər mənfi 2. X da bərabərdir, müsbət 2. Hə. Gəlin, biz bu cütə baxaq. Baxın, buranı silirəm. Mən bunu sadəcə sizə izah eləmək istəyirəm. Yəni ki, mən demək istəyirəm ki, hər cüt, məsələn, mənfi 4, 0. Nə olsun birinci? Baxın, bu mənfi 4, 0 cütü var, ha? Birinci tənliyi ödəyir. Bəs bəyən, mən bura mənfi 4, bura 0 yazsam, ikinci tənliyi də ödəyəcək bu? Yox, mənfi 4-ün üstə 0 gəlini 0 edir? Yox, eləmir. Yəni ki, bu yazdığım cüt, sadəcə birinci tənliyi ödəyir. İkinci tənliyi ödəmədiyinə görə bu sistemin kökü, yəni sistemin həlli ola bilməz. İndi gəlin baxaq bu yazdığım cütə. 2 mənfi 2. Bu cüt birinci tənliyi ödəyir, yoxlayaq. X-a 2, Y-də mənfi 2 yazsam. 2 çıx 6 bərabər mənfi 4. Düzdür. Bu birisində yoxlayaq. 2 Çıx 2 eləyər 0. Düzdür. Baxın, bu cüt birinci tənliyi də ödəyir, ikinci tənliyi də ödəyir. Bu cüt sistemdə iştirak edən hər iki tənliyi, yəni sistemdə nə qədər üçüncü tənlik də olsaydı, üçüncü tənliyi də ödəməli idi bu. Yəni ki, bir dənə cüt var, həmin cüt sistemdə olan hər bir tənliyi doğru bərabərliyə çevirirsə, deməli, o cüt sistemin köküdür. Aydındır. Yəni ki, məsələn, bizdə 3 dənə tənlik olsaydı, məsələn, deyək ki, 2x yazaq da. Məsələn, deyək ki, 2x çıxaq y bərabərdir 6. Bu cüt, baxın, bu birisini də ödəməli idi. Həqiqətən ödəyir. X-in yerinə 2, Y-in yerinə mənfi 2 yazsam, hə, 4 çıx, mənfi 2, yəni 4 üstəki 6 eləyir. Yəni, bu cüt sistemdə neçə dənə tənlik varsa, hər bir tənliyi doğru bərabərliyə çevirirsə, yəni hər bir tənliyin köküdürsə, demək ki, bu cüt sistemin köküdür. Vəssalam, bax belə. Sistemin kökü deyəndir, nə nəzərdə tutuldu? Elə bir cüt götürməliyik ki, biz sistemi üçün. Həmin cüt sistemdə iştirak edən hər bir tənliyin kökü olsun. Da birinin kökü olub, o birisinin olmasa, o sistemin kökü olmaz. O, hər hansı bir tənliyin köküdür. Ola bilər elə bir şey. Amma sistemin kökü deyil. Sistemin kökünün olması üçün həmin bizim götürdüyümüz cüt sistemdə olan hər bir tənliyin kökü olmalıdır. Bax belə, hal-hazırda yazdığımız misalda 2 mənfi 2 cütü bu sistemin köküdür. Əla. Artıq tənliklər sistemi nədir? Öyrəndiniz. Tənliklər sisteminin kökü nədir? Öyrəndiniz. Hələ ki, kişi öyrənmişik. İndi gəlirik əsas məsələyə. Deyir ki, tənliklər sistemini həll etmək, onun köklərini tapmaq və ya kökünün olmadığını göstərmək deməkdir. Yəni də, yəni adi bir tənliyi həll eləmək nə deməkdir? Ya onun kökünü tapırıq, kökü yoxdursa deyirik ki, filan şeyə görə onun kökü yoxdur. Tənliklər sistemində də elə. Tənliklər sistemini həll edirik. Kökü varsa kökünü tapırıq, yoxdursa deyirik ki, yoxdur. Varsa deyirik, filan şeydir, yoxdursa deyirik, yoxdur. Yəni, bu adi bir cümlədir, burada başa düşülməyən heç nə yoxdur. Keçirik növbətiyə. Məlumdur ki, müstəvi üzərində iki düz xətt paralel
kəsişən və ya üst-üstə düşür. İndi bunu burada niyə deyirlər? Gəlin onu sizə izah edeyim. Bax, yenə də bayaqları yazdığımız A1X üstə gələk B1Y bərabərdir C1. A2X üstə gələk B2Y bərabərdir C2. Yazdıq. Baxın, burada 2 dənə xətti tənlik var. Düzdür. 2 dənə xətti tənlik var. Bu 2 dənə xətti tənliyin hər birini qrafikinə düz xətt. Birinci tənliyində qrafiki düz xətti, ikinci tənliyində qrafiki, məsələn, belə bir düz xətt. Düzdür. Deyək ki, bu A1 X üstə gəl. B1, Y bərabər C1 tənliyinin qrafikidir. Bu birisi də olsun A2X üstə gələk. B2, Y bərabərdir C2 tənliyinin qrafikidir. İki dənə qrafiki çəkmişik tutaq ki, koordinat sistemində. Bu olsun X, bu olsun Y məsələn. İndi baxın. Mənə bu tənliyin, bu tənliklər sisteminin kökü deyəndə nə başa düşürəm mən? Elə bir şey başa düşürəm ki, mənim elə bir cütüm var ki, elə bir, məsələn, XY cütüm var ki, həmin bu cüt həm bu tənliyi ödəməlidir, həm də bu tənliyi ödəməlidir. Yəni, bu XY cütü hər iki tənliyin kökü olmalıdır. Yaxşı, o qrafikdə necə təsvir olunur ki, biz hər iki tənliyin qrafikini çəkdiyimiz zaman hər ikisinə aid olan nöqtə haradır, deyir bura. Burada da düzdür. Demək ki, biz belə nəzərdə tuturuq ki, bu iki tənlik yoxdur. Bax, bu iki dənə xətti tənlik. Bu iki xətti tənliyin qrafikini eyni koordinat sistemində qursaq, ya onlar hər ikisi, elə bil ki, hər ikisini çəkəndə ya onlar bir nöqtədə kəsişəcəklər, ya onlar bir-birinə paralel olacaqlar, məsələn belə. Ya onlar bu şəkildə bir-birinə paralel olacaqlar, ya da ki, nə olacaqlar? Bax, biz bunu iki düz xəttin qarşılıqlı vəziyyətini keçdik, ya onu biz boş-boşuna keçmədik. Üst dərslər bir-birindən bağlıdır. İki düz xətt ya kəsişir, ya bir-birinə paralel olur, ya da ki, nə olur? Üst-üstə düşür. Deməli, bu iki tənlik yoxdur, sistemdə olan bu iki tənlik. Bu iki tənliyin hər ikisini eyni bir koordinat sistemində qursam, onlar ya bir nöqtədə kəsişəcəklər, ya bir-birinə paralel olacaqlar, ya da ki, üst-üstə düşəcəklər. Baxın, bu iki düz xətt kəsişdiyi zaman neçə dənə ortaq nöqtəsi olur? İki düz xətt kəsişəndə bir dənə ortaq nöqtə olur. O da XY. Məsələn, bunun X-i buradır, Y-i buradır da. XY, düzdür. Deməli, hər iki tənliyin kökü olan, bax, burada bir nöqtə var. Bax, bu nöqtə hər iki tənliyin köküdür. Düzdür. Yəni, bu kəsişmə nöqtəsi ki var. Bu kəsişmə nöqtəsi hər iki tənliyin köküdür. Belə olan halda tənliklər sisteminin bir kökü var. O da həmin bu kəsişmə nöqtəsi XY. Yox, əgər tənliklər sistemində iştirak edən iki dənə tənlik bir-birinə paralel olarsa və yaxud da bir neçə tənlik də ola bilərdi. İndi bunlar bir-birinə paralel yerləşərsə, iki paralel düz xəttin bəyəm ortaq nöqtəsi var, yoxdur. İndi bunların ortaq nöqtəsi yoxdursa, deməli bu söhbət bu tənliklərin qrafikindən gedir də, bu tənliklərin qrafikinin heç bir ortaq nöqtəsi yoxdursa, deməli elə bir cüt, elə bir XY cütü yoxdur ki, həm bu tənliyi ödəsin, həm bu tənliyi ödəsin. Yəni, hər iki tənliyin kökü olan bir nöqtə yoxdursa, necə sistemin həlli ola bilər? Sistemin həlli o deməkdir ki, hər iki tənliyi ödəsin həmin bu cüt. İndi bu tənliklərin qrafiklər bir-birinə paraleldirsə, demək ki, bunların ortaq nöqtəsi yoxdur. Demək ki, bunların hər ikisini doğru bərabərliyə çevirən bir XY cütü yoxdur. Yoxdursa, demək ki, tənliklər sisteminin kökü olmaz. Deməli, biz öyrəndik ki, hələ ki, bura qədər öyrəndik ki, hər iki tənliyin qrafikini qurduğumuz zaman, əgər həmin tənliklərin qrafiki bir nöqtədə kəsişərsə, tənliklər sisteminin bir kökü olar, o da kəsişmə nöqtəsi. Əgər qrafiklər paralel olarsa, tənliklər sisteminin kökü olmaz. Yaxşı, bəs üst-üstə düşəndə, iki dənə düz xətt üst-üstə düşürsə, onların bütün nöqtələri eynidir. Bütün nöqtələri ortaqdır, yəni üst-üstə düşür. Yəni, ortaq olan sonsuz sayda nöqtə var.
Deməli, bax, bu tənliyi də, əgər qrafiklər üst-üstə düşürsə, bu tənliyi də, bu tənliyi də ödəyən sonsuz sayda x-y cütü var. x1, y1, x2, y2 və s. Sonsuz sayda ortaq cüt var ki, həm bu tənliyi ödəsin, həm də bu tənliyi ödəsin. Belə olan halda da deyəcək ki, tənliklər sisteminin sonsuz sayda həlli var. Yəni, sistemin həlli hər iki tənliyi doğru bərabərliyə çevirməlidir deyə buradan çıxırıq da elə bir iki yola. İndi bax, burada da onu deyirdi. Bir xətti tənliklər sistemində iştirak edən tənliklərin qrafiki düz xəttdir. Onlar üç qarşılıqlı vəziyyətdə ola bilər, kəsişən paralel və üst-üstə düşə bilər. Xətti tənliklər sistemində iştirak edən tənliklərin qrafiklərinin qarşılıqlı vəziyyəti onların əmsallarının nisbəti ilə əlaqəlidir. İndi bunu sürətli oxumağımı məqsəd olunur. Sürətli oxuyuram, çünki izah edəcəm də indi sizə. İndi baxın, biz tənliklər sisteminin qrafikindən danışdıqda, İndi bizə nümunə verər, məsələn, deyər ki, x üstə gələk, y bərabər 4, x çıxaq, y bərabər 0. Məsələn, 2 dənə tənlik, yəni 2 dənə tənlik olan sistem verər. Deyər ki, bunların qarşılıqlı vəziyyətindənə, yəni bu 2 tənliyin qrafikinin qarşılıqlı vəziyyətindənə. Məsələn, biz bilsəydik ki, qrafiki qurmadan bilə bilmərik də. Məsələn, tutaq ki, biz qrafiki qurduq, birin belə, birin belə aldıq. Gördük ki, bunlar bir nöqtədə kəsişir. Deyəcək ki, hə, bunların qrafikləri bir nöqtədə kəsişirsə, deməli, həmin kəsişmə nöqtəsinin koordinatlarından təşkil olunmuş o x-y cütü həm bu tənliyi, həm bu tənliyi ödədiyi üçün, həm hər x-nin kökü olduğu üçün tənliklər sistemimizin bir kökü var, o da x-y cütüdür. Və yaxud da biz bunların tutaq ki, qrafiklərin qurduq, gördük ki, paraleldir, ortaq nöqtə yoxdursa bu xətlərdə, onda deyəcək ki, tənliklər sisteminin həlli yoxdur. Çünki hər iki tənliyi ödəyən bir kök yoxdur da. Hər iki tənliyin qrafikinə aid olan bir nöqtə yoxdursa, deməli, hər iki tənliyi ödəyən bir kök də yoxdur. O zaman sistemin də həlli yoxdur. Üst-üstə düşəndə də sonsuz sayda. Bayaq dedik. Yaxşı, biz gərək bunun üçün qrafiki quraq da. Düzdür. Yaxşı, bəs rahat yolu yoxdur bunun. Yəni, qrafiki qurmadan biz bunları deyə bilmərikmi? Deyə bilərik. Necə bilərik? İndi onu gəlin sizə izah eləyim. Sonra keçək nümunələrə. Ondan da dərsimizi yekunlaşdıraq. Baxın, tutaq ki, yenə də bizə 2 dənə sistem verilib. Məsələn, A1x üstə gələk, B1y bərabərdir, C1. A2x üstə gələk, B2y bərabərdir, C2. Bax, bu zaman biz nəyə baxırıq? Əmsalların nisbətinə. X-in əmsalları nədir? A1, A2. Y-in əmsalları nədir? B1, B2. X-in əmsallarının nisbətini Y-in əmsallarının nisbətinə bölürük. Əgər bu nisbətlər bir-birindən fərqlidirsə, o zaman qrafiklər baxın şəkildə göstərildiyi kimi olacaq. Bir nöqtədə kəsişəcək. Əgər bir nöqtədə kəsişirsə, deməli, hər iki tənliyi ödəyən bir dənə X-Y cütü var. Həmin cüt də elə tənliklər sisteminin köküdür. Yəni, bu zaman tənliklər sistemimizin yeganə kökü var. Qrafiklər bir nöqtədə kəsişir. Vəssalam. Yaxşı, bəs x-in əmsallarının nisbəti y-in əmsallarının nisbətinə bərabər olarsa nə edirik? Bu zaman artıq sərbəst hədlərin əmsalların nisbətinə baxırıq. Yəni, C1-in C2-yə nisbətinə baxırıq. Əgər bunlar bir-birinə bərabərdirsə, amma C1-in C2-yə nisbəti bu ikisindən fərqlidirsə, bu zaman qrafiklər, bax şəkildə göstərildiyi kimi, bir-birindən paralel yerləşəcək. Paralel yerləşirsə, heç bir ortaq nöqtə yoxdursa, demək ki, hər iki tənliyi ödəyən heç bir ortaq cüt yoxdur, bu zaman tənliklər sisteminin kökü də yoxdur. Qrafiklər də paralel yerləşir. Yaxşı, A1-in A2-yə nisbəti bərabər B1-in B2-yə nisbəti olduğu zaman, birdən C1-in C2-yə nisbəti də elə bunlara bərabər oldu. Onda necə? Heç nə. Onda da qrafiklər üst-üstə düşür, hamısı üst-üstə düşür də elə bil ki. Üst-üstə düşəndə də hər iki tənliyin qrafikinin sonsuz sayda ortaq nöqtəsi olduğu üçün deyəcək ki, tənliklər sistemimizin də sonsuz sayda kökü var və qrafiklər
üst üste düşür. Elə bil ki, biz y bərabər kx plus b var idi. O da buradan alınır da əslində bu yazdıqlarımız. Biz deyirdik ki, k'lar fərqli olanda bir nöqtədə kəsişir. Burada da a1-in a2-yə, b1-in b2-yə nisbəti fərqli olanda bir nöqtədə kəsişir və yeganə kök var. Yəni, həmin kök elə bir kəsişmə nöqtəsidir də elə. Bir dənə nöqtədə kəsişdiyi üçün bir dənə kök var. Heç bir nöqtədə kəsişmədiyi üçün kök yoxdur. Sonsuz sayda nöqtədə kəsişdiyi üçün sonsuz sayda kök var. Bax, o kəsişmə nöqtəsi sistemin köküdür. Yaxşı, nə qədər kəsişmə nöqtəsi varsa, o qədər də kök var. Burada bir dənədir, bir dənə. Burada yoxdursa, yoxdur. Burada sonsuz saydası, sonsuz saydadır. Hə, bunu izah edirdim. Necə ki, biz iki funksiya, iki xətti funksiyanın qrafiklərinin qarşılıqlı vəziyyətini deyəndə demişdik ki, k-lar fərqli olanda bir nöqtədə kəsişir. K-lar eyni, b-lər ondan fərqlidirsə, k-lar eyni, b-lər fərqlidirsə, burada da a-ların, b-lərin nisbəti eyni, s-lərin nisbəti fərqlidirsə, paraleldir. Paraleldirsə artıq özünüz başa düşəcəksiniz ki, kök yoxdur. Hamısı bir-birinə bərabər olanda da deyirdi, üst-üstə düşür. Hamısı bir-birinə bərabər olanda burada da qrafiklər üst-üstə düşdüyü üçün sonsuz sayda kök var. Belə, dərsimizin izahı bu qədərdir. Ümid edirəm ki, izahım sizə aydın oldu. Nəsə sizə öyrədə bildim. Bildiklərimdən ümid edirəm ki, sizə nəsə ötürə bildim ki, inşallah ki, elə olub. Keçək indi misallar üzərində baxaq. Sadəcə bu nümunələrə baxacağam. Növbəti video dərsimizdə buradakı tapşırıqlar işləyəcək. Yaxşı. Məsələn, burada misal var. Deyir ki, verilmiş tənliklər sisteminin neçə kökü olduğunu müəyyən edin. Bayaq dedikdən, dedik ki, əgər A1-in A2-yə nisbəti, yəni x-ların nisbəti, y-lərin əmsallarının nisbətinə, yəni B1-in B2-yə nisbətindən fərqlidirsə, bir nöqtədə kəsişdiyi üçün yeganə kök var. Əgər A1-in A2-yə nisbəti bərabərdirsə B1-in B2-yə nisbətinə və o da fərqlidirsə C1-in C2-yə nisbətindən, bu zaman kök yoxdur. Əgər A1-in A2-yə nisbəti bərabərdir B1-in B2-yə nisbəti və o da bərabərdir C1-in C2-yə nisbətinə olarsa, bu zaman sonsuz sayda kök var. İndi baxın, birincidə A-da 3x üstə 2y bərabər 6, 5x çıx y bərabər 2. A1 3-dür, A2 5-dir, düzdür. A1-in A2-yə nisbət, gəlin yaxınlaşdırın bunu. Bax, A1 3-dür, A2 5-dir. A1-in A2-yə nisbəti 3-ün 5-yə nisbəti, yəni 0 tam 10-da 6 edir. B1 2, B2 mənfi 1-dir. 2-nin mənfi 1-ə nisbəti eləyəcək nə? Mənfi 2. Yəni, B1-in B2-yə nisbəti mənfi 2-dir. A1-in A2-yə nisbəti 0 tam 10-da 6. B1-in B2-yə nisbəti mənfi 2. 0 tam 10-da 6 ilə mənfi 2 bir-birindən fərqlidir də. Deməli, A1-in A2-yə nisbəti B1-in B2-yə nisbətindən fərqlidir. Bu zaman nə qədər kök var? Yeganə kök var. Bax, burada da deyir. Belə olduğuna görə verilmiş xətti tənliklər sisteminin yeganə kökü var, yəni sistemdəki tənliklərin qrafiki bir nöqtədə kəsişir. Sonra o birisinə baxaq və o birisində tənlik deyə burada yazılıb da. A1 2-dir, A2 4-dür. 2-nin 4-ə nisbəti 0 tam 10-da 5. B1 5-dir, B2 10-dur. 5-in 10-a nisbəti 0 tam 10-da 5. Aha, baxın. A1-in A2-yə nisbəti də 0 tam 10-da 5-dir. B1-in B2-yə nisbəti də 0 tam 10-da 5-dir. Əgər bunlar bir-birinə bərabərdirsə, artıq C-lərin əmsalına fikir verməyə başlayırıq. C1-in C2-yə nisbəti, 6-nın 2-yə nisbəti. O artıq, C1 1-dir, C2 5-dir. 1-in 5-ə nisbəti o artıq 0 tam 10-da 2-dir. Deməli, A1-in A2-yə nisbəti B1-in B2-yə nisbətinə bərabərdir. Amma onlar C1-in C2-yə nisbətindən fərqlidir. Bu zaman bu halda da paralel yerləşdiyi üçün qrafiklər sonsuz, üzr istəyirəm, ümumiyyətlə heç kök yoxdur. Kök yoxdur, qrafiklər paraleldir. Bu birisində də ki, demişik ki, A-ların nisbəti, B-lərin nisbəti, C-lərin nisbəti, hamısı bir-birinə bərabər olan sonsuz sayda kök var və qrafiklər üst-üstə düşür. A1-in A2-yə nisbəti 4-ün 2-yə nisbəti 2-dir. Mənfi 6-nın mənfi 3-yə nisbəti 2-dir. 9-un 4 tam 10-da 5-yə nisbəti 2-dir. Bak, görürsünüz, A-ların, B-lərin, C-lərin nisbəti hamısı bir-birinə bərabər olduğu üçün tənliklər sistemimizin sonsuz sayda kökü var, qrafiklərdə üst-üstə düşür. Bax belə.
Bu oldu bizim mövzumuzun izahı. Növbəti video dərsimizdə isə burada olan tapşırıqlara baxacağıq. Hələlik.